Çirkab sular, keçilməz yollar, ifunət qoxusu hökm sürən küçələr. Bəli, nə qədər təcrübəli görünsə də, bura dünyanın ən böyük bataqlığının yerləşdiyi Braziliya, nə də başqa bir yerdir. Söhbət Qaradağ rayonu Qobustan qəsəbəsi Bağlar Masivi adlanan ərazidən gedir. Qobustan qəsəbəsinin sakinləri qarşılaşdıqları problemlərin həllini tapmayacağı təqdirdə onlar üçün həyatı təhlükənin olacağından narahatdılar. Bax, yağış yağanda biz bu körpə uşaqları necə məktəbə aparaq gətirək? Çox xahiş eləyirik. Biz milçəyin, çirkabın içində batırıq. Çox xahiş eləyirik. Kanalizasiya, yollarımız çox bərbat vəziyyətdədir. Bizə köməkdarlıq eləsin. Yağış yağanda biz buradan keçə bilmirik. Kanalizasiyamız yoxdur. Uşaqlar gündə xəstələnir. Çox çətin vəziyyətdir. Hədsiz çətin vəziyyət. Hələ siz buranı yağış yağanda görərdiniz. Görərdiniz bura necə çətin vəziyyətdir. Kanalizasiyamız yox, əziyyət çəkirik, yola çıxa bilmirik, avtobusumuz işləmir, marşrutumuz, məktəb də uzaqdır. Uşaqlar çətinlik çəkirik, bu dəqiqə hal-hazırda özüm də pis vəziyyətdəyim. İndi hal-hazırda özünüz nəzərə alın, baxın da köməkdarlıq necə istəyirsəniz eləyin. Ərazidə kanalizasiya xətləri mövcud olmadığından fərdi yaşayış evlərindən küçələrə axıdılan çirkab suları məhəllədə toplanır. Bu vəziyyət isə öz növbəsində yolun bərbad vəziyyətdə olması gətirib çıxarır. Qarşılaşdıqları kanalizasiya problemi böyüdən kiçiyə hər kəsi narahat edən əsas məsələlərdən biridir. Bu kanalizasiya ümumiyyətlə çox pis gündədir. Onun ifunəti, ondan sonra yağışdan sonra buradan keçməyi, burada uşaqlar var, məktəbə gedənlər, hamısı çox çətinlik çəkirlər. Ondan başqa ayrı problemlər də var. Yol problemi o bir qəsəbədən bu yana gələndə qıraq yol olmalıdır. Çəkiliş apardığımız zaman maraqlı halla da qarşılaşdıq. Belə ki, qonşuluqda olan bir qadın sakinlərlə dalaşmağa başladı. Özünü bələdiyyə sədrinin həyat yoldaşı kimi təqdim edən qadın qonşularına mövcud vəziyyətdən şikayətçi olduqları üçün qəzəb və hikəsini nümayiş etdirdi. Qadına yaraşma. Lazımdır elə söz söyməyə. Lazımdır elə söz söyməyə xanım. Sözü gedən ərazidən müsahiblərimlə söhbətləşirdim ki, elə bu vaxt bələdiyyə sədri özünü hadisə yerinə yetirdi. Bələdiyyə sədrinin avtomobillə hərəkət etməkdə çətinlik çəkdiyi göz önündə idi. Amma buna baxmayaraq o özünü heç nə olmamış kimi aparır, sanki hərəkəti ilə hər şeyin qaydasında olduğunu, sadəcə sakinlərin yalan danışdığını demək istəyirdim. Siz bələdiyyədirsiniz, siz kanal vermişik. Qardaşım, kanalizasiya şəxsən mən artırıb verə bilmirəm. Pulu verirəm. Bir saatda gözləyirəm burada. Yarım saat, bir saat gözləyirəm burada. Mən bayaq özüm də gördüm ki, siz oradan gələndə çətinlik çəkdiniz. Yəni, belə acınacaqlı vəziyyətdədir. Kimi? Oradan gələndə çətinlik çəkdiniz. Yox, yolla gəlmək istəyirdim. Mən xahiş edirəm, bir saat gözləyirəm burada, heç hələ getmirəm. Kimin əlində çəki varsa götürsün, gəlsin. Kimin əlində çəki varsa xahiş edirəm. Çəki qoy, nə bir kənara? Aylıq nə qədər ödənməlidir? Yox, demirsiniz axı, gəlib demirsiniz. Bizim yollarımızı görürsünüz. Heç kəs demir, biz onu. Bələdiyyəni tanıyırsınız. Nə tanımırıq ki? Bələdiyyəni tanıyırsınız. Yox, kim bizə gəlib deyib onu? Bələdiyyə. Deyirik ki, bizim kanalizasiya baxan yoxdur. Deyir ki, Mahmud müəllimə yaxınlaşır. Mahmud müəllimi biz tapa bilmirik heç yerdə. Hara zəng edirik, kimə zəng edirik, Mahmud müəllim tapa bilmirik. Nə yol var? Burada mənim uşağım nətər keçib? Bələdiyyə özün idarə edəndir. Bunların verdiyi pulla mən bu küçələri təmir eləməliyəm. Özü də şeybindən asfalta mənim gücüm çatmayır. Bax bu kanalizasiya problemi. Kanalizasiya problemi, gör illərdir deyir. Mən həmişə adamlar da var. Mən gəlmişəm. Əsasən yağış olanda suyu çəkmişəm. İndi. Əlinin önünə baxırdın da, əlinin həyatına baxırdın. Niyə baxmadın? Bunların hərəsinin bu günləri dövlət səviyyəsində bu çəkiləcək. Mövcud problemlərlə bağlı Qaradağ rayon icra hakimiyyətindən də münasibət öyrənməyə çalışdıq. Oradan müsahibə verməyə imtina etsələr də yolun təmiri ilə bağlı işlər görüldüyünü dedilər. Azərsu Açıq Səhmdar Cəmiyyətindən Qobustan qəsəbəsinin kanalizasiya problemləri ilə bağlı bildirdilər ki, ərazidə tullantı su infrastrukturu mövcud deyil. 2021-ci il üçün həmin ərazidə layihənin icrası nəzərdə tutulmur. Sakinlərdən bir az da səbirli olmaqlarını xahiş edirik. İnanırıq ki, yaxın zamanda mövcud problemləri öz həllini tapmış olacaq.